Xəzər dənizini çirkləndirən restoranın sahibi cəzalandırılıb. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, avqustun 12-sində Nazirliyin Baş İctimai Təhlükəsizlik İdarəsi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin müvafiq qurumları ilə birgə sanitariya gigiyenə qaydalarının pozulması hallarının qarşısını alınması məqsədi ilə Sunqayıt şəhəri ərazisində və Xəzər dənizinin sahil zolağında keçirdikləri tədbirlər zamanı Xəzər dənizinə tullantı sularının axdırılması faktı aşkar olunub. Süngaid şəhəri Novxanı yolu sahil küçəsində yerləşən restoranlardan birinin direktoru barəsində İnzibati xətalar məcəlləsinin su obyektlərinin mühafizəsi qaydalarını pozulması maddəsi ilə inzibati tənbeh tədbiri tətbiq olunub.